Həqiqətən mən bugün meydanda tək qalmışam. Məclislərdə də gedib elə şeylə rastlaşırıq ki, hər kəsə öz yerini göstərməlisin. Göstərməsən, sabahları görərsən ki, havalar oxuyurlar ki, adam baxır. Hətta səndən keçər. Niyə mənim sənətimi uzlaşdırıb təqdim eləməlisin? Ya o peşənin sahibi olmalısan, ya deyiblər biz bir də bunu eləməyəcəyik. Ant da içilib, söz də verilib. Salam, hər vaxtınız xeyir olsun. Ulduzlu Saatı izləyirsiniz. Bugünkü qonağımız müasir Azərbaycan aşıq sənətinin tanınmış simalarından olan Aşıq Rıza Qobustanlı adına Mədəniyyət Evinin rəhbəri Aşıq Əli Tapdıqoğludur. Salam, xoş gördük Əli bəy. Necəsiz? Xoş gördük. Bir müddətdə efirlərdə görünmürdünüz. Kimdən, nədən küsmüşdünüz? Kim yox idi? Nədən idi? Nə də bu idi ki, efirlərin bərbad vəziyyətdə olması idi. Bizim, yəni hamı bildiyi bir məsələdir də, yəni və mənim bir məsəl üçün çəkilişlər var idi ki, onlara mən çıxırdım. Amma necə çıxırdım? Yəni gözlədirdim hardasa bir 7-8 ay bir dəvətdən keçirdi, ondan sonra gəlirdim veriliş. O da mənim yəni o məqsədlə yox ki, mənə qoy biraz gözləsinlər, estağfurullah. Sadəcə olaraq bu belə deyək də, yəni gedən gedişat mənim xoş deyildi. Məcbur olurdum, amma söz verirdik, məcburiyyətdən gəlirdik. Amma çıxma niyyətim, efirdə görsənmə niyyətim yox idi. Nə qədər ki, lazımsız adamların ayağı kəsilib, çalışacağam hamınızın verilişində iştirak edim. O ayaqlar açılandan sonra mən öz ayağımı yığışdıracağam. Bu sözlərinizə görə sizdən inciyənlər oldu? Valla mən o dediyim adamlarla mənim elə bir ünsiyyətim yoxdur ki, məndən incisinlər. Çünki mən münasibətim olduğum adam ola bilər, amma elə bir adamlarla, yəni o siz dediyiniz insanlarla münasibət necədir? Salam aleyküm, aleyküm əssalam, məni harda görərlərsə normal ünsiyyət qurarlar, salamlayarlar və mən də normal ünsiyyət qurub salamlarını aleykəssalam deyib keçən bir adamam. Yəni mən o demək deyil ki, yəni mən onlarla dostam, yaxınam, hər gün görüşürəm, məndən incisinlər və yaxud da onların inciməyi mənə narahat eləyər, yox. Mən haqq nədirsə onu deyən adamam. Düz nədirsə onu deməlisən. Düzü deməlisən. Yəni hər kəsi yalandan tərifləyib, sən gözəl ifaçısan, sən gözəl sənətkarsan. Sənətkar da deməsən, en azından deyirlər axı sən gözəl ifaçısın. Qəlb də qırmalı deyilsən. Amma ən azından ona fikrimi çatdırmalısan ki, sən kimsən? Bəli. Yəni hansı ifaçısan, hansı dərəcənin, hansı kateqoriyanın adamısın? Yəni bu mütləqdir. Çünki hər kəsə öz yerini göstərməlisin. Göstərməsən, sabahları görərsən ki, özünü səndən üstün, hətta səndən keçər, başda oturar. Onda artıq sən narahat olarsan ki, necə oldu? Mən burada oturmuşam, o keçdi, başda oturdu. Yəni bir-iki stol səndən o tərəfə oturdu. Niyə? Yəni məcazi mənada deyirəm də. Onda özündə günah axtararsan ki, hə, mən bu adama yerini göstərmədim ki, sənin yerin ora deyil, bu tərəfdir. Bunda aşıq bunu deməlidir. Bəli, aşıq deməlidir. Bilirsiniz, indi siz o dediyiniz haqq aşıqlardır. Bugün də haqq aşığı yoxdur demək olar. Yəni yoxdur. Demək olar, yox, elə yoxdur. Bəlkə də var, hansısa bir kənddədir, hansısa bir rayonda yaşayır, biz tanımırıq. Tanısaq yaxşı olar. Bəlkə də ola bilər ki, hansısa bir haqq aşığı var. Haqq aşığı odur ki, o deməkdir ki, yəni dastan yaratmalıdır. Yəni əsərlər yaratmalıdır. Yəni bu haqq aşıqlıq mən buta gəlməlidir ona. O buta kimə verilir ki, heç. Ümumiyyətlə dastan deyə bilməyənə aşıq demək olar? Ümumiyyətlə aşıq tək saz çalıb oxumağa deyil də. Dastançılıq ənənəsi var. Aşığın aktyorluq qabiliyyəti olmalıdır, rəqs olmalıdır. Aşığın belə deyək bir saz ifaçılığını göstərməlidir. Aşıqlıq adını ümumiyyətlə el verməlidir. Bəli. Yəni bu günləri filan kəs seçdiyi havadan da asılıdır. Bəlkə indi bilirsiniz də, bir də ki, elə havalar oxuyurlar ki, saz əlində. Adam baxır ki, bu sazın havası deyil.
Oxu günə, sazı qoy yerə, sazsız oxu günə. Zamanla siz də sazla, saza yaxın olmayan havaların çalınmasını tənqid etmisiniz. Sazla şou göstərənlərə münasibətiniz necədir? Allah işlərini avand eləsin. Mən bu mövzu haqqında danışmıram. Çünki vaxtında çox danışmışam. Eləyənlər də, edənlər də dəfələrlə fikirlərin başından atıblar. Deyiblər, biz bir də bunu eləməyəcəyik. Hətta ondan sonra yenə eləyiblər. Yəni, ant da içilib, söz də verilib. Heç biri əməl olunmayıb. Buna görə mən bu mövzudan artıq 10 ildən yuxarıdır ki, mən bu mövzuda çəkilmişəm kənara. O demək deyil, çəkilmişəm və yaxud da mən bu sözün haqqın sahibi deyiləm. Mən söz sahibiyəm, mən deyə bilərəm. Çünki mən bu sənətin daşıyıcısıyam, öndə gedən daşıyıcılarındanam. Mən istəmərəm ki, mənim daşıdığım sənət, mənim bu günləri təbliğ etdiyim sənət hansısa bir janrda, hansısa bir dərəcədə, hansısa bir səviyyədə təmsil olunsun. Çünki mən bunu qoruyuram axı mən. Çünki beynəlxalq tədbirlərdə, beynəlxalq ölkələrdə, bütün dünyanın hər yerində aşırılıq sənətini təbliğ edirəm. Mən niyə mənim sənətimi ucuzlaşdırıb təqdim eləməz? Bu mənim sənətim deyil, Azərbaycanın milli sənətidir. Azərbaycan musiqisinin köküdür. Aşırılıq sənəti, yəni bu belə deyək də, bugünkü qonşu ölkələrdən gələn bir sənət deyil. Bu Azərbaycanın, Azərbaycan deyəndə, vətən deyəndə, Azərbaycan musiqisi deyəndə birinci sazdır. Bugün saza münasibət necədir? Hər öz səviyyəsində münasibətini bildirir. Kim əlini sevirsə, əl səviyyəsində münasibət bildirir saza. Yəni, onun öz sənətinə, onun musiqi zövqünə görədir. Yəni, deməzdim ki, pislik yox. Çox gözəldir, dövlətimiz də bu gün qayğısına qalır. Bu gün Mədəniyyət Nazirliyi, Aşıqlar Birliyi, Heydər Əliyev Fondu böyük bir dəstəyi var Azərbaycan aşılıq sənətinə və fikir verirsə bütün tədbirlərdə, bütün beynəlxalq tədbirlərdə aşıqlarımız təmsil olunur, təbliğ olunur. Çox yüksək səviyyədə. Dəyişmə həm də aşığın məharətini, savadını göstərir. Bugünkü aşıqlardan neçəsi buna hazırlıqlıdır? Yoxdur. Var dəyişmələr, yəni hazırlaşıb dəyişirlər. Bir də o aşıqlar yoxdur, gəlsin səndən dəyişsin, sonra da öpüşsün, qucaqlaşsın, getsin. Dəyişmənin axırı döyüşməyə çevrilir. Samirə xanımla sizin bir dəyişmənizi izləmişdim, çox da maraqlı alınmışdı. Yəni başqa kimlər, məsələn... Hansı dəyişməmizə baxmışsınız? Televiziyada gördüm verilişlərdən birində. Xəzər TV-də deyildi ki, o vaxt. Bilmirəm. Maraqlı idi, yəni növbəli şəkildə qəşəng bizim maraqlı. Samirə xanımla dəyişməmiz də olub, duet ifaçılığı da olub. Bizim bəzi halda tamaşaçılar və yaxud da aparıcılar aid eləyə bilmirlər ki, dəyişmə nədir, duet nədir? Dəyişmə sual-cavabdır. Hə, o formaydı. Hə, sual-cavabsa o dəyişmədir. Bəli, biz yəni o sual-cavabı vermişik. Bəli, olub Samirə xanımla Valih Zərnigar dastanını da danışmışıq. Biz hətta Samirə xanımla beynəlxalq baxışı festivalı var, Özbəkistanda keçirilən ilk, yəni o festivalın başlanğıcında bizi ora dəvət eləmişlər. O festivalı aşıqların dastan danışması ilə, yəni ustadlığını bildirmək üçün yəni keçirdirdilər. Sonra dastanı ləğv elədilər, orada ifaçılıq elə adi bir ifaçılıq, amma biz gedəndə dastançılıq idi. O dastançılıqda da bizim orada aşılıq sənətin dastançılığını təbliğ eləmişik. Koroğlu dastanını danışmışıq, bütün qolların birləşdirmişik. Söz yox ki, Koroğlu dastanı bütün qolların birləşdirsə, yəni 7 gün 7 gecə bəs eləməz. Amma biz onun hər qolundan bir görüşü səhnələşdirmişdik. Elə səhnələşdirmişdik, elə keçidlər eləmişdik. Yəni o bir ustadlıq tələb edirdi. Keçidləri elə vermişdik ki, hətta müslər etdi, çaşbaş qalmışdı ki, siz bütün qollarını danışacaq. Dedik, bütün qollarını danışmadı. Bütün qollarından nümunələr göstərdi ki, bu səhnə olub, bu səhnə var Koroğlunun dastanlarında. Bu cür çıxışlarımız olub, Azərbaycan aşılıq sənəti üçün gördüyümüz işlər olub. Yəni bərabəri idi. Ustadınız Aşıq xan Musadı, Allah rəhmət eləsin, 5 il ondan dərs almısınız. Hansı xatirənizi unuda bilmirsiniz? Ümumiyyətlə, Aşıq xan Musa Şirvan aşılıq sənətində dastansıl aşıqlar var, ifaçı aşıqlar var
Və Xan Musa həm yaradıcı aşıq idi, həm dastancıl aşıq idi, həm də rəqqas aşıq idi. Yəni Aşıq Xan Musada bilmirəm indi görmüsünüz, görməmisiniz. Aşıq Xan Musa çox hündür boy adam olmayıb. Amma gəl Koroğlu dastanını danışıb. Mənə bunu keçmiş ustadlar, bizim yəni ağsaqqallar deyiblər. Yəni mən onun məclislərini görməmişəm. Çünki yaşlılıq dövrünə düşmüşdü. Artıq məclislərə getmir. Danışırlar ki, o cavanlığında dastanı elə danışardı. Koroğlu dastanı deyəndə insanın gözünə hansı canlanma gəlir? Koroğlu, buğu, burma, hündür, cüssəli. Sözsüz də belə bir qəhrəman nümayiş olunmalıdır. Deyir, Koroğlu dastanı danışanda elə toz-tozana qopurdu ki, yəni bir məclisi bir sirkəliyir deyə. Elə bir Koroğlu özü girib meydana. Amma halbuki Aşıq Xan Musanın elə bir boyu buxunu olmayıb. Amma elə canlandırıb ki, adam elə bir ki, vahiməli də. Yəni bunu başarmır. Çünki aktyorluq qabiliyyətin olmalı. Danışıqlıq sənəti ona görə deyirəm sıradan bir sənət deyil. Aşıq sənətində aktyorluq da vacibdir, rəqs də vacibdir, ifaçılıq vacibdir, saz ifaçılığı vacibdir, oxumaq. Bunlar hamısı qiraətçilik lazımdır. Dastanı danışanda döşəmələri var onların. Yəni qaranağılları var, o qaranağılı danışmalısan. Səhnəni canlandırmalısan. Xan Musa böyük bir sənətkar olub. Hətta mən bildiyim qədərindən çox bizim tanıdığımız nəhəng ustadlar onun dastan danışmağına görə onun toyxanalarına gəlib ona baxıblar. Ki onun dastan danışmağından nəsə götürsünlər. Amma halbuki nəhəng ustadlar olur, hamımızın tanıdığı ustadlar olur. Yəni Aşıq Xan Musa ilə mənim çox xatirələrim olub. Mən biraz cavan vaxtı, uşaq vaxtı belə deyək, dəcəl olmuşam, ərköyün olmuşam. Uşaqlığım xəstəliklə keçib, ona görə mənə çox evdə ərköyün, uşaq xəstə olanda ərköyün, həm də evin kiçiyi olmuşam, ərköyün olmuşam. Mən bu sənətə gələndə gəzməyə meyilli olmuşam, çölə meyilli olmuşam. Amma halbuki o Xan Musa kişi onlara dözüb mənə 10 gün atamdan möhlət almışdı birinci günü. Demişdi 10 gün mənə möhlət ver, mən baxım bu uşağa. Görəcəm bu aşıq olacaq, olmayacaq. 10 gündən sonra dedi ki, bu aşıq olacaq, o yaxşı aşıq olacaq. Hansı qabiliyyətinizə görə hiss eləmişdiniz? Siz, məndə biraz, belə deyim də, fitri istedad da var da. Yəni, mənim biraz xarakterimdə biraz tez götürmək qabiliyyəti var. Zehnim yaxşıdır. Həm də biraz sənətə meyilliyim çox olub. Bu sənəti sevmişəm. Ümumiyyətlə, hər bir sənəti sevəsən gərək. Sevməsən o peşənin sahibi, ya o peşənin sahibi olmalısan, ya o peşədən gedməlisən. Bugün aşıq sənətində kimlərin yeri görünür? Mən deyim də, mən bu günləri tək qalmışam deyəndə çox adam mənə deyir ki, sən niyə tək qalırsan? Həqiqətən mən bugün meydanda tək qalmışam. Bugün mən İslam axtarıram. Aşıq İslam Rızaoğlu. Bugün mən Vüqar Mahmudoğlu'nu axtarıram. Bugün mən Azər Xanlaroğlu'nu axtarıram. Onların getməsi sənətə böyük bir təsir idi. Çünki onlar əsl sənəti təbliğ edirdilər. Bugün yoxdur. O meydan yoxdur. O ab-hava yoxdur. Yəni, dostlarım idi, ona görə demirəm. Onlar həqiqətən də ustad oğlu idilər, üçü də. Ustad oğlu olaraq da o ustadların ənənlərini daşıyırdılar, yaşadırdılar. Bugün mənə deyirlər ki, məsəl üçün, hansısa bir aşıqla və yaxud da gedək bir dəyişmə falan filan, amma mən bilirəm ki, yoxdurlar. Mən Vüqarla yəqin ki, baxmışsınız, İslamla bizim ifalarımız olub. Azərlə, Azər saz çalıb mən oxumuşam, bir sintez yaratmışıq. O vaxtlar belə bir şeylər var idi. İndi yoxdur. Aşıq sənəti bugün ənənəvi formasını qoruyub saxlaya bilir. Ümumiyyətlə, bu ənənələr dövrə uyğun dəyişməlidir, yoxsa olduğu kimi qalmalıdır? Bax, bu mövzuda mən deyərdim sizə ki,
ənənəvi formanı saxla. Saxlamasan, keçmiş unudulacaq. Amma ənənəvi formanı saxladığın halda o müasir dövrə də aşıqlıq sənətini çatdırmalısan. Bu günləri sizin qulaq asdığınız musiqilər var, gənclərimizin qulaq asdığı musiqilər var. O meydanlarda o ab-hava var, bütün orkestr oturur, bir səslənmə var, bir ab-hava var ki, ora girib tək aşıq neyə bilər? Sözsüz ki, aşıq deyə bu gəlibsə meydana orada ayağın yerə vurmalı ki, mən gəlmişəm, bilin, məni eşidin. Amma müasirliyi də gətirib o ifrat dərəcəsinə çıxardmayın da. Yəni ifrat dərəcəsində olmaz. Ənənəni saxla, müasirlik gətirmək sizin əla, gözəl. Mən özüm müasirliyi sevən adamım. Amma səliqəli formada. Ənənə yerində qalmaq şərti ilə. Belə deyə də kötü yerindədir, qırağından gül əkirsən də ağacın. Gül qoy da. Amma kötüyə dəymə də, kötüyü kəsib çıxardıb təzədən başqa bir şey əkmə ora. Kötü yerində dursun, ağacın kötüyü var ha. Onun böyründən qəşəng qızıl gül əskinə, roza əkkinə, nə bilim. Nə olar ki? Onun pisliyi yoxdur. Əli bəy, son illərdə xüsusilə Bakı toylarında əvvəlki qədər aşıqları görmürük. Bu nə ilə bağlıdır? Qoy mən sizə deyim. Deməli, bugünkü gündə fikir verirsinizsə, estrada oxuyan, xanəndə, fərqi yoxdur. Bütün janr üst tutub aşıq musiqisinə. Və el şənliklərində də oxunan musiqilər hamısı aşıq musiqisidir. Yəni sizə qoymurlar, nəsə oxuyan qalmaz. Yox, bizim onsuz da zaten tək 72 hava bizə gələn havalardır. Bunun içində də gör nə qədərsə hələ itib batan havalar var ki, gedir çıxır neçə min havaya. Ondan problem yoxdur. Havadan çox hava var. Aşığın meydanında heç kim meydan sulaya bilməz. Aşıq kimi də ifa edə bilməz. Nə də aşıq kimi ifa edə bilməz. Sadəcə olaraq bu el şənliklərində ki, prodüserlər ki var və yaxud da toyun yiyəsi ilə, o toy sahibi ilə oturub danışanlar ki var, bu problem bunlardadır. Deyir ki, ansamblda saz var da onsuz da. Məsələn, bu ansamblda sazı göstərir. Arxasıca da deyir ki, onsuz da müğənni filan kəs də oxuyacaq da aşığmaz. Gəl indi bu toy yiyəsinə başa sal ki, o aşıq mahnısının filan kəsin oxuduğu ilə 50'nin oxuduğu düz deyil. Gəl onun ab-havasına və gəl bunun ab-havasına bax. Və yaxud da digər aşığların prosta mən buradayım, mən öz adımı çəkməliyəm. Bax, problem buradadır. Problemi yaradırlar buradan. Niyə aşıqlarımız getməlidir də, pul da qazanmalıdır. Aşığı yaşadan el cəmaatdır, aşığı dolandıran eldir, xalqdır. Bugün yəni el şənliyinə getməsi və başı hardan dolanmalıdır. Deyim ki, Azərbaycanda bu günləri konsert qanararı var, demiyorlar yoxdur. Konsert verib pul qazanmaq olur, o da mümkün deyil. Efirdir, çıxırlar, pul verirlər və yaxud da pul almırlar. Efir yiyəsindən gedir, hansı efirə çıxanda, hansı kanal pul ödəyir oxuyana? Yox. Ona görə də bu günlər bunu kim yaşadır? Bizim yəni bugün dolanışacağımız toydan. Açıq etiraf eləyək. Və bu günlərdə toylarda müəyyən bir təbəqə var ki, bir kateqoriya var ki, o toyların, yəni 3 hissədən ibarətdir Azərbaycanda toylar. Yuxarı, orta, aşağı. Bu gün də mən, yəni Allaha şükürlər olsun. Yetərincə gedirəm, ən üstün toylarda görsənirəm. Yəni bu reallıqdır. Mən də və mənlə timsalımda Samirə xanımdır. Amma yəni getdiyimiz məclislərdə də gedib elə şeylə rastlaşırıq ki, toy kim oxuyur? Hansısa bir müğənni, əla, gözəl, öz janrının kralı. Amma səhnənin arxasında sən gözləyirsən, o səhnədə oxuyur. Budur, gəlib bahar fəsli açılıbdır, Lala Nərgiz açı söhbət eləyir. Nə olar, bu Bala Nərgizdir, yaz aylarıdır, nə bilim, ruhani döndərməsidir, tellodur. Aşıq mahnılarda məsəlsin, bu aşın janrından söhbət edir.
səndən sonra çıxacaq səhnəyə. Söz yox, balans bilinəcək. Avtomatik bilinəcək ha. Yəni bunun o tərəfi bu tərəfi yoxdur. Ən azından hamı biləcək ki, dəyişdi motiv. Çünki sən oxuduğun si, lədir. Belə musiqi dili ilə deyirəm də. Mənim izləyən musiqiçilər başa düşər mən deyirəm. Mən segah oxuyuram fa, fa diyez, məsəlsin. Orada ki, səsin tembri də bilinəcək, oxumaqdır, söhbətdir, o da bilinəcək. Allah hamının işinə avan diləsin. Mən öz yörümdəyəm, Allaha şükür, dəvətlərim də var, yaxşıyam. Bugün aşıq sənətinin inkişafı üçün nələr edilməlidir? Aşıq sənəti inkişafdadır, yaxşıdır. Sadəcə olaraq aşıqlarımız düzəlməlidir. Bunun günahı heç kimdə deyil. Məndədir, səndədir. Yəni, digər aşıqlardadır. Təbliğatı düzgün aparmalısan. Səni dəvət ediblər konsertə. Baxmalısan ki, mən bu konsertdə hansı havanı oxuyacam. Bir də öz üzərlərində işləməməklərdir. Müasirləşməlidirlər, düşüncələri düzəlməlidir. Saz aşığın yol yoldaşıdır deyirlər. İlk sazınızı sizə kim alıb? Mənim indiki sazım, sədəfli sazım, atam alıb. O saz alınıb mənə 10 yaşında. O saz 10 ildən sonra, yenidən 10 ildən yox, 7 ildən sonra sədəflənməyə verilib. Sazı özüm çala-çala qaraldımışam. Çox vaxt sazı verirlər, bilirlər ustadlar. Sazı verirlər ki, sazı qaraltsınlar, üstündən həmən sədəf vurulsun. Amma mən el adətini eləmişəm. Saz məsələsi çalmışam, qaralıb, saz öz yerinə oturub, ondan sonra vermişəm sədəfi. Yəni o sazlar və mənim indiki elektron sazım var. O sazı mənə bizim hörmətli Samirə xanım hədiyyə eləyib. O vaxtı onun bir elektron sazı var, xoşum gəlirdi. Hər dəfə götürəndə xoşuma gəlirdi. Ad günümdə mən dedi ki, sən bilirdim ki, saz gətirdilər mənə. Dedim, bu nə saz? Dedi, bəs bu sənin ad günü hədiyyəsidir. Ay, nə keçəmsə belə. Doğrudan mənə çox maraqlı oldu. Bir dəfə saz hədiyyə oldu mənə. Onu da bizim hörmətli Samirə xanım hədiyyə eləyib. Amma qalan sazlarımın hamısını atam alıb. Əli bəy, 3 uşaq atasısınız, Allah qorusun. Uşaqlarınızdan saza həvəsi olan var? Saza həvəsi belə, yəni var. Məsələn, oğlumun var. O bir söz var, deyir, demədi demə. Yəni, bilmirəm, ola bilər, ola da bilər. Neçə yaşı var? Artıq 11 yaşı var oğlumun. Amma yəni 11 yaşda, siz neçə yaşda başlamışdınız? Mən 9 yaşında. Hiss edə bilərsiniz. Mən, yəni o istedadı mən var sizdə. 8 yaşından artıq saza başlamışam. Və ustadım mənə evə gəlib, məni hazırlayıb, belə. Sonra qismət oldu artıq. Elə belə deyim də, ümumi bir 28 ilə yaxın ki, mən bu sənətdəyim, 27 ilə yaxın. Mədəniyyətə də xidmət edirəm. Oğlunuz da onda hələ bilmək olmaz. Hələ bilmək olmaz. Bilmirəm, olar, bilmirəm, olmaz. Niyyətim yoxdur. Amma bu sənət gözəl sənətdir. Bir gün Aşıq Şakirin oğlu, Allah rəhmət eləsin ustadımıza, oğlu da Məmməd ağa var idi qarmonçalı, Allah ona da rəhmət eləsin. Bir gün deyir ki, ata mən aşıq olmaq istəyirəm. Deyir, bala, sən aşıq ola biləcəksənmi? Deyir, hə də. Deyir, bala, 5 il səni, 5 il mənə görə aparacaqlar. 5 ildə bir dost, tanış da öz quruğun, nə bilim, ailə üzvləri, qohumlar 5 ildə sənə belə aparacaq. Və bu 10 ildən sonra neyniyəsən? Baxıb atasının üzünə belə, deyir, bala, yaxşı elə qarmonçu, yaxşı qarmon çalan idi. Deyir, belə, yaxşı qarmondur, ged qarmonla məşğul ol. Çünki nə olsun Aşıq Şakirin evladısan, o adı doğrulda biləcəksənmi? Bax, məsələ budur. Əli bəy, tez-tez arıqlayıb kökəlirsiniz. Pəhrizə, idmana davam edirsiniz ya yox? Məndə idmandır. Pəhriz saxlamaq deməzdi. Normal qidalanmalardır. Belə, arada belə də, yəni özümü çalışıram, qoruyum. Arada görürsünüz ki, müraciət edirəm, kömək eləyirlər dostlarımız. Məsələsi Tutu xanımdır bizim çox hörmətli, Tutu Zeynalova. Gözəl diyetologumuz. Azərbaycanın ən məşhur diyetoloq.
Arada ona müraciət edirəm. Düzdür, o da axır zamanda küsür məndən ki, də gəlməmək yanıma. Etmir, dediklərini etmirsiniz. Eləyirəm, çox dözə bilmirik də. Çünki adam, yəni ən azından diyeta saxlayanda bir il yarım o rejimi öyrənməlisən ki, ondan sonra normal həyat əslində odur. Biz indi belə baxırıq da. Pəhriz saxlayanda əsəbi olursunuz. Ümumiyyətlə mən Əsəbi əsəbi olanam. Hə. Sonda əlavəniz var? Nəsə demək istədiyiniz? Mən bilmirəm necə danışdım, aqressiv danışdım, yoxsa necə danışdım. Qüsurumuz varsa bağışlasınlar bizi izləyənlər. Amma reallığı mən danışan adamam, reallığı görən adamam. Mən çalışıram ki, nəyi görürəm onu danışım. Görmədiyim şeyi danışmıram. Əli bəy, sizə təşəkkür edirik gəldiyinizə görə və sonda bizim belə bir ənənəmiz var ki, Ulduzlu Saatda qonağımız ürəyindən keçən hər hansı bir ifanı və yaxud şeir ola bilər, kiməsə ünvanlayırsınız. Buyurun, sizi də işləyək. Mənim ustadım Aşıq Musa deyirdi ki, bizim eldə alnı açıq, üzü ağdır aşığlığın. Kim deyir ki, gəldi gedər bir qonaqdır aşığlığın. Koroğludur, Xan Kərəmdir, Qurbanidir, Qəhdilqəmdir, sazlı sözlü bir aləmdir. Bax, bu sayaqdır aşığlığım. Xamsayam yansam o da, saadətdir məncə budur. Mən geçsəm də bu dünyada. Qalacaqdır aşığlığım. Aşığlıq sənətini qoruyun, yaradın, yaşadın. Sağ olun.